Bir neçə gün bundan əvvəl səhhətində ciddi problemlər yaranaraq xəstəxanaya yerləşdirilən Azərbaycanın xalq artisti, tanınmış gitara ifaçısı Rəmiş, yəni Rafiq Hüseynovun müalicəsi hazırda Bakı Sağlamlıq Mərkəzinin reanimasiya şöbəsində davam etdirilir. Real TV olaraq ifaçının səhhəti ilə maraqlanmaq üçün həmin xəstəxanaya baş çəkdik. Mikrofonumuzu ona doğru yönəldib, durumunu elə özündən öyrəndik. Rəmiş müəllim, Allah şəfa versin. Xəbərinizi eşitdik, gəlir sizə baş çəkməyə. Özünüzü necə hiss edirsiniz? Yaxı, gələnə kimi, çox ya, Allah can sağlığı ver, dövlət, onlardan nə qədər danışmaq, adam zəyvər. Əvvəlkinə nisbətən vəziyyətiniz nətərdir, özünüz nətər hiss edirsiniz? Yaxı, laf ya, Allah xoş. Düzəlib, yenə fikrim gəzmək. İnşallah yenidən səhətiniz normal vəziyyətə qayıdar, yenidən sizi gitar arxasında görərik. İstəyən, ola bilər. Həkimlərin sözlərinə görə Rəmişin səhhəti ilk günlərə nisbətən indi yaxşıdır. Rafiq Hüseynov 28.01.21 tarixində xəstəxanamıza ağır vəziyyətdə daxil olmuşdur. Daxil olarkən hoşu qapalı, komatoz vəziyyətdə olmuşdur. Son dövr qara təsir yetməzliyinə bağlı xəstə gəldiyində reanimasiya şöbəsinə yerləşdirildi. İntensiv müalicələr nəticəsində vəziyyət nisbətən stabilləşdi. Huşu aydınlaşdı. Artıq intensiv terapiya şöbəsinin müalicəsini davam etdirir. Buna baxmayaq, vəziyyətə hələ də orta ağır qiymətləndirilir. Həyat yoldaşı Güllü Hüseynova deyir ki, Rəmiş, yəni Rafiq Hüseynov uzun müddətdir xəstəlikdən əziyyət çəkirdi. Son zamanlar isə vəziyyəti kəskinləşmişdi. Heydər Əliyev fondunun xətti ilə Rəmişi Bakı Sağlamlıq Mərkəzinə yerləşdirdilər. Hal-hazırda reanimasiya şöbəsində müalicə alır həkimlərin sayəsində. Allah hamısına can sağlığı versin. Mən öz minnətdarlığımı bildirirəm. Vitsa prezidentimiz Mehriban xanım Əliyevaya, İlham Əliyevə, Leyla xanım Əliyevaya, Anar Ələkbərova. Allah onlara can sağlığı versin. Mehriban xanıma böyük təşəkkürümü bildirirəm. Rəmiş bura gələndə artıq danışa bilmirdi. Heç bir kəlmə də danışa bilmirdi, gözünü də aça bilmirdi. Rəmişə güclü müalicələr gedir, güclü dərmanlar qəbul eləyir, çox gözəl qulluq eləyirlər. İnşallah, inşallah, həkimlərimizin sayəsində, Allahın izni ilə Rəmiş inşallah ayağa qalxar. Mən ona əminəm. Qaraciyər üzəri, ağciyər üzərində. Rəmişin xəstəliyi çoxdur. Xatırladaq ki, səhhətində problemlər yaranan xalq artisti yanvarın 28-də xəstəxanaya yerləşdirilib. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın göstərişi ilə Rəmişin səhhəti nəzarətə götürülüb.